Xalq artisti Niyaməddin Musayev koronavirus infeksiyasına yoluxub. Axşam azın əldə etdiyi məlumata görə test nəticəsi pozitiv çıxan müğənni Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilib. Bir neçə gündür Niyaməddin Musayev orada müalicə alır. Xəstəxanadan axşam aza verilən məlumatda bildirilib ki, müğənninin hazırda durumu yaxşıdır. Onun hərarəti normala düşüb. Əməkdaşımız Niyaməddin Musayevlə əlaqə saxlasa da, o bu haqda danışmaq istəmədiyini, özünün yaxşı hiss etdiyini bildirib.